Azərbaycanda koronavirus pandemiyasına görə xüsusi karantin rejiminin tətbiq olunduğu aylar ərzində minlərlə insan inzibati müəssisətə cəlb olunub. Onlar arasında inzibati həbs olunan da var, ən azı 100-200 manat miqdarında cərimə edilən də. Bəs vətəndaş cəriməni ödəməsə, onda nə olar? Həmin ödənişin həyata keçirilməyinə kim nəzarət edir? İzah edirik. Bəzi hallarda polis əməkdaşları vətəndaşlardan cəriməni yerindəcə ödəməyi tələb edir. Hətta polis əməkdaşının vətəndaşın evinə zəng edərək ona ödəməni xatırlatdığı hallar barədə şikayətlər də var. Əslində isə qanunvericilikdə cərimənin necə ödənməsi və ona kimin nəzarət etməsi barədə meyarlar müəyyənləşdirilib. Vəkil Agil Layıc bu prosesin necə baş tutduğunu izah edib. Vətəndaş inzibati xətaya dəqiqləşdirsək, məsələn, karantin rejimi qaydalarını pozduğuna görə cərimələnibsə, bunu hansı müddət ərzində ödəməlidir? Qanunda konkret gün sayı yoxdur ki, həmin müddətdə ödəmə reallaşmalıdır, amma bu geciklikdə protokolda qeyd olunan məbləğin üzərinə faiz gəlir. Həmin faizin hansı müddətdən sonra hesablanması ilə bağlı isə standart mexanizm yoxdur. Ödəmə gecikəndə Ədliyyə Nazirliyinin İcra Baş İdarəsinin icra məmurları cərimənin məcburi ödənməsi prosesinə nəzarət edir. Yəni, polis əməkdaşı vətəndaşdan cərimə ödənməsini tələb edə bilməz. Çünki yol hərəkəti istisna olmaqla polis əməkdaşının icra mexanizmində iştirakı və rolu yoxdur. Polis əməkdaşının insanları cərimələmək üçün saxlayıb cərməni ödəmədən buraxmaması da qanuna ziddir. Bu, şəxsi qanunsuz saxlamaq və azadlıq hüququnun məhdudlaşdırılmasıdır. Cərimə hələ də ödənməyibsə, sonra nə baş verir? Məcburi icra mexanizminə əsasən icra məmurları vətəndaşa müəyyən müddət verir. Bu da əksər hallarda 1-2 həftə olur. Bu müddətdən sonra da cərimə ödənmədikdə həmin şəxs barəsində qəsdən ödəməməyə görə məcburi icra tədbirləri həyata keçirilir. Məsələn, vətəndaşın ölkədən çıxışına qadağa qoyulur, yaxud da inzibati tənbeh olaraq o icra məmurlarının tələbini yerinə yetirməməyə görə cərimələnir və ya həbs olunur. Bəs cərimə barədə qərardan razı deyilsinizsə, onda nə etmək lazımdır? Cərimələnən şəxs bunun səhv olduğunu düşünürsə və qərarla razılaşmırsa, bunu müvasələndirmə hüququ var. Bunun üçün həmin şəxs protokolu əldə etdiyi gündən etibarən 10 gün ərzində məhkəməyə, 20 gün ərzində isə yuxarı orqana, məsələn Daxili İşlər Nazirliyi və ya Baş Prokurorluğa müraciət edə bilər. Əgər bu müddət keçibsə, onda vətəndaş həmin cərimə ilə razılaşmış hesab olunur və protokolda qeyd olunan məbləği ödəməyə məcburdur.